Hər kəsə salamlar. Biz Qax rayonunda növbəti sorğumuza başlayırıq. Bu gün də rayon sakinlərindən soruşacağıq. Görək Bakıya gedərkən hansı nəqliyyat vasitələrindən istifadə eləyirlər. Getdik. Salamlayıram sizi. Salam. Mən bilmək istəyirəm ki, siz Bakıya, Qaxdan Bakıya gedəndə hansı nəqliyyat vasitəsindən istifadə eləyirsiniz? Qaxdan Bakıya gedəndə mən Vita nəqliyyat vasitəsindən istifadə edirəm. Vitaya, yəni necə ənənəvi üsullarla əlaqə saxlayırsınız, yoxsa necə? Zəng edirəm, yer yazdırıram və gedirəm. Çox sağ olun. Ki siz Qaxdan Bakıya gedəndə hansı nəqliyyat vasitəsindən istifadə eləyirsiniz? Vasitəsindən istifadə edirik. Vita nəqliyyat vasitəsindən istifadə edirik. Ona görə siz ənənəvi üsullardan istifadə edirsiniz, zəng edirsiniz yoxsa necə tanışlıqla? Zəng edirik ki, tanıdığım nömrələr var, Vitalar var, onlarla gedirik. Hə, yer yazdırırsınız və Bakıya gedirsiniz. Bakıya gedirik. Təşəkkürlər sorğuda iştirak etdiyinizə görə. Çox sağ olun. Əziz izləyicilər, bugünkü sorğumuz da başa çatdı. Yaxşı, bəs siz necə köhnə üsullardan istifadə edirsiniz, yoxsa artıq faytona keçmisiniz?